esnaf olmalı. Sizin kabağınızda Azərbaycanda keçirilən son seçkilərde o saxtakarlıqları qeydə alan, öz imzasını qoyan və məhkəmələrə şikayət edən şəxs durub. Bəzi atəti, matəti filan hamısını qoyur qırağa. Yəni bu barədə gəlin, bu başqa bir mövzular gələrik. Mənim dediyim odur ki, Azərbaycan üçün bugün əsas problemlərdən biri, siz hə, deyə bilərsiniz ki, bütün seçkilər əla keçirilibdir, demokratik keçirilibdir, siz bunu, yəni mən də daxil, bunu uydurma bir problem kimi qoyursunuz, bunu demək, deyə bilərsiniz. İndi burada biz burada dava eləməyəcəyik ki, sizin əl bəyəxa. Mən bir daha təkrar edirəm, mən hesab edirəm ki, Azərbaycan cəmiyyətinin qarşısında duran problemdir bu. Və bu problemin həll olunması üçün ciddi seçki islahatına, onun içərisində seçki komissiyası daxil olmaqla, seçki məcəlləsi daxil olmaqla bir seçkinin keçirilməsinə ehtiyac var. Bir də bir sual verəcəm. Və bu da Milli Məclisdən başlanır. Bu mənim bir Azərbaycan vətəndaşı, siyasətçisi. Bir düşünər bu istiqamətdə həqiqətən bir irəliyə doğru Azərbaycanın addım atmasını istəyən bir vətəndaş istəyi də həm də durur. Təkcə siyasi burada hansısa bir fikir deyil. Buyurun, indi sualı deyil. Mənim mövqeyim belədir. Onu Pənah bəy yaxşı dedi. O müxalifət olaraq seçkiləri şəffaf hesab etmir. Mən iqtidar nümayəndəsi hesab edirəm ki, seçkilər çox normal olub. Yüksək səviyyə olub. Təbii ki, istənilən seçkilər nöqsanlar da var. Birləşmiş Ştatlardakı son prezident seçkilərində onu göstərdi ki, oranın özündə, ABŞ-ın özündə biabırçı bir seçkilər başlamışdı. Bu belə. İkincisi də ki, bilirsiniz, məsum maraqlıdır ki, məsələn, Pənah bəy özü bu seçkilərdə qatılıb, seçkilərdə qalib gələcəyi təqdirdə o seçkilərin ümumi nəticələrinə necə qiymət verərsiniz? Mən olub o məndə. 2005-ci seçkilərinə mən qatılmışam, qalib gəlmişəm. Mən Azadlıq Seçki Blokunun rəhbəri olmuşam. O blokun rəyini hazırlatırmışam, mənim rəhbərliyim altına hazırlaşıb, icazə ver görüm də. Seçdiyim, qalib gəldiyim həmin seçkini ümumən və əsasən azad olmayan, demək, qeyri-demokratik seçki kimi dəyərləndirəndir, rəyin altına qol çəkmişəm. Nə demək istəyirsən? Seçilmisiniz? Bəli. Və deputat kimi fəaliyyət göstərmişsiniz? Bəli. Bəs məndə sual yaranır. Yəni bir nəfərin. Yox, siz seçkilərin nəticələrini anti-demokratik sayırsınız. Amma öz seçilməsi hesab edilməyəcək. İcazə ver, icazə ver. Mən həmişə demişəm ki, yəqin siz mənim eşitməmisiniz məsələlərimi. Bu məsələlərdə mən çox açıq adamam. Mən demişəm ki, bəli, mən seçkilərin səsini almışam. Orada qələbə qazanmışam, amma məni də təyin ediblər. Belə çıxır. Belə bir vəziyyətdə çünki mən güya səs alıram. Arif Hacı barışmısınız? Bu vəziyyətlə. Bu siyasi mübarizənin formalarının istifadə barədə. Yəni siz barışmısınız. İcazə ver. İcazə ver. İcazə ver. O bir formadır. Onda parlamentdə ola bilərəm. Bu diskussiya, icazə ver. Bu diskussiyanın kökü olmayanlar da vardı. Lara Şövkət xanım getmədi məsələn. Yox, sizdən söhbət gedir. Mən dedim də mən öz mövqeyimi ifadə etdim. Digərlərinə də bir saat verin. Bu məsələlərdəki ən qədimlərə keçir ki, demokratik olmayan icazə ver. Mən sizə göndərərəm öz yazım var. İcazə ver. Pənah bəy, bilirsiniz nə baş verir? Bu günləri Azərbaycandakı seçkiləri tənqid edən şəxslər namizədliyini verirlər bəli. Və onlar parlamentdə düşürlər, bəli. Parlamentin deputatı olurlar. Bəli. Belə olan vəziyyətdə seçkilər ümumiyyətlə tənqid edirlər, amma deputatı imtina etmirlər ki, niyə eləmədilər? Bu siyasi mübarizənin formasıdır. Mən sizə bir məqaləmi göndərərəm. Azad və demokratik olmayan seçkilərdə demokratik müxalifətin iştirakının mahiyyəti və əsasları haqqında. Oxuyarsınız onu, bizim mövqeyimizi görərsiniz. Tamaşaçısı sizin səmiyyətinizə inanır. Pənah bəy Seyid söylüyor ki, seçkilər antidemokratik olub. Amma antidemokratik seçkidə Pənah bəy deputat seçilir. Yox, yox, icazə verin. 1900. Bu siz axı bir həm də tədqiqatçısınız, alimsiniz. 1990-cı ildə fövqəladə vəziyyət şəraitində Rusiyanın burada qoşulmanı olduğu bir şəraitdə biz seçkilərə qatıldıq, əleyhinə olanlar da vardı. Qatıldıq və təxminən 19 nəfərlik bizim cəm deputat çıxdı. Baxmayaraq seçkiləri biz udmuşduq bütövlükdə. 19 nəfəri ora demək qəbul olundu və həmin o həm də o bloka, yəni o demokratik Azərbaycan seçki blokuna istinad elədi, mübarizəmiz davam etdi. Bu da fərqli məsələlərdir, nəzəri məsələlərdir. Hörmətli bir dəfə xahiş eləyərik, əgər şərait yaradarsa Rauf Arifoğlu'dan bu mövzunu elə gətirər, dərin təhlilə bir 2 saat danışaq.